Fövqəladə insan həyatı ilə sıx bağlıdır. Hər hansı bir hadisənin qarşısının alınması məqsədi ilə bugün Naxçıvan Muxtar Respublikasının Fövqəladə Hallar Nazirliyinin, Mülki Müdafiə Alayının gənc vətən oğulları and içirlər. 2 fevral Gənclər Günü ərəfəsində Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Alayında da gənc əsgərlərin hərbi and içmə mərasimi keçirilib. Mərasimdə Azərbaycan Respublikasının dövlət himni səsləndirildikdən sonra gənc əsgərlər əsgəri borclarını şərəflə yerinə yetirəcəklərinə and içiblər. Vətənim Azərbaycana, vətənim Azərbaycana və onun xalqına, və onun xalqına sadiq olacağıma, sadiq olacağıma and içirəm, and içirəm. Təntənəli surətdə and içirəm, təntənəli surətdə and içirəm. Sonra çıxış edənlər gənc əsgərləri təbrik ediblər. Bildirilib ki, gənc əsgərlər nümunəvi xidməti, təlim tərbiyəsi ilə hərbi hissənin adını yüksək tutacaq, əsgəri borcu şərəflə yerinə yetirəcək, baş verə biləcək fövqəladə hallar zamanı zərər çəkmiş insanların xilas edilməsi üçün əllərindən gələni əsirgəməyəcəklər. Gənc əsgərlər adına çıxış edənlər isə vətənimizə, xalqımıza layiqli əsgər olacaqlarını bildiriblər. Bugün biz gənc əsgərləri olaraq söz veririk ki, Azərbaycanın ayrılmaz hissəsi olan Naxçıvanımızda nümunəvi xidmətlə yadda qalacaq, hərbi hissənin adını daim yüksək tutaraq öz hərbi xidmət borcumuzu şərəflə yerinə yetirəcək. Bir xilas etçi kimi fövqəladə hallar zamanı insanlığa xilas etmə naminə əlimizdən gələni əsirgəməyəcəyik. Naxçıvan Muxtar Respublikası Fövqəladə Hallar Nazirinin müavini General-Mayor Hikmət Kərimov çıxış edərək Azərbaycanın müstəqilliyinin, suverenliyinin və ərazi bütövlüyünün etibarlı şəkildə qorunmasında silahlı qüvvələrimizin rolunu yüksək qiymətləndirib və gənc əsgərlərə ən xoş arzularını çatdırıb. Mərasimin sonunda alayın şəxsiyyəti hərbi marşın müşayiəti ilə tribunanın önündən keçiblər. Rəsmi mərasim bağlı elan olunduqdan sonra əsgərlərin valideynləri ilə görüşləri təşkil edilib və əsgərlər üçün yaradılan şəraitlə tanışlıq olub. Mən Quba rayonundan gəlmişəm Naxçıvan Muxtar Respublikasına. Bugün mənim övladımın and içmə mərasimidir. And içmə mərasimində iştirak elədik. Komandirlər bizi tanış elədi. Çox gözəl, çox qəşəng şəraiti var. Yataq yerlərinə, yeməkxanaları ilə tanış olduq, çox razıyıq. Biz də istəyirik ki, öz oğullarımız, əsgərlərimiz vətənə layiqincə xidmət etsinlər. Mən əsgər yoldaşlarım kimi hərbi andı qəbul etdim. Azərbaycan Respublikasının müstəqilliyini, suverenliyini qoruyacağımıza and içdik. Bizə tapşırılan texnikanın və digər xilas etmə avadanlıqlarının xidmətimiz dövründə mükəmməl biləcəyik və hər hansısa bir fövqəladə hal zamanı əlimizdən gələni əsirgəməyəcəyik. Ərhan Novruzov, Yaqub İsayev, Rəşad Əkbərov, Xəbərlər.